Salam, hər vaxtınız xeyir olsun, əziz müştərilərim və izləyicilərim. Deməli, YouTube kanalımıza zəhmət olmazsa abunə olun, videoları izləyib bəyən atmağı unutmayın. Yəni, videoların daha da ətraflı gəlməsini istəyirsinizsə, kanala abunə olub, bildirimi də açmağı unutmayın. Daha da ətraflı məlumat alasınız deyə. Kombilərin yuyulması, təmiri, yəni hər bir iş köhnə vəziyyətdən nə vəziyyətlərə gətirilməsinə, yəni izləyib YouTube kanalımızda Mərifət Usta TV-yə abunə olub, yəni bildirimi də açıb, yəni izləyib baxa bilərsiniz. Mən də Universal Mərifət Usta. Telefon nömrəmizdə 055 774 88 46. Sizin də ehtiyacınız olarsa qulluğunuzdayıq. Görürsünüzmü bu qədər strumeti? Bu qədər strumet hər biri o gördüyünüz kombiyə qulluq eləyir. Yəni görürsünüzmü? Yəni bu günləri bunların detalların təmizlənməsi hamısı diqqət tələb eləyir. Qıraqdan baxmağa nə var ki, hasaddır. Hə bir dənə bunun içini təmizlədi, fişə qoydu ora getdi. Amma onun əziyyətini onu işləyən adam bilir ki, nədir. Onu da yəni dəqiq işinə baxan usta dostlarım, usta qardaşlarım, Allah hər birimizin ruzusunu bol eləsin. Yəni bu gündəki gündə qıraqdan baxmaqla deyil. Yəni o işin çətinlikləri çoxdur. İşin çətinlikləri çoxdur təbii ki. Yəni bu adi gördüyünüz kaplyar görürsünüzmü? Barelin kaplyarıdır, tutulubdur. Yəni barel göstərmir, suyun miqdarını, vurdığın miqdarı sən görmürsən. Ya güman su vurursan, bir də görürsən 3 atmosferi keçib, əmniyyət vintili atıb, su fışqırıb, hər yeri su eləyib. Yəni bu günləri onların hamısı təmizlənməlidir, hər bir şeyə. Kombi baxımı nə deməkdir? Hər bir şeyinə baxmalısan, nəzarət eləməlisən. Gördüyünüz kimi Mərifət Usta sayəsində hər biri təmizlənib, hissə-hissə keyfiyyətli şəkildə sunulur. Hazır vəziyyətə yığılıb salınması hər bir işini Mərifət Usta tərəfindən, yəni mənim tərəfimdən bunlar icra olunur. Telefon nömrəmizdə 055 774 88 46. Sizin də ehtiyacınız olarsa qulluğunuzdayıq. Kanalımıza abunə olmağı və video bəyəni atmağı unutmayın, zəhmət olmazsa. Mərifət Usta TV-yə. Sağ olun, gələn görüşlərədək.